Deməli, ananın 27 yaşı var, ata anadan 7 yaş böyükdür. Onların yaşlarının cəmini tapın. Kim gəlib yazar? Mən. Xıdır, gəl. İzahın verə-verə yaz, ha. İzahın verə-verə yaz. Hə. Neçə yaşı var? Ya onu yazmadı, ehtiyac yoxdur. Atanın? Atanın yaşı necə tapacaq, xıdır? Ata yaz bəsdə, ata yaz bəsdə. Neçə yaşı var? Atan 34. Haradan tapdın? Ora yazıb gedi. Mən də 27-nin üstünə getdi gəldim. Yaz. Atanın qabağına yaz da, 34. Atanın qabağına. Hə. Aferin, aferin. Sonra nə yazacaqsan? 34, 27 üstə 34. Ay, aferin sənə, yaz. Yaz. Səliqəni yaz. Bu xətti pozurdum. Buna. Hə, yaz. 27. Yox. Biraz tələs. Üstə gəl. 34. 7-nin üstünə düşəndə eləyir, 17, 1-i yazıram, 1-i daha 3, 3-ün üstünə 3. Neçə elədi? 61. Aferin. Alqışlayaq, xadırın.